İndi isə sizə vətən müharibəsinin idmançı şəhidlərindən olan Tacir Cəfərovdan danışacağıq. Göranboyun Yenikənd kəndindən olan qəhrəman şəhidimiz sərbəst güləş üzrə Azərbaycan çempionatında qızıl, gümüş və bürünc medalların sahibi olub. Anası deyir ki, Tacir idmanı çox sevirdi, amma idmandan da daha çox sevdiyi bir vətən var idi. Tacirin uşaq vaxtı əsas əşyaları oyuncaq, silahları və hərbi geyimlər idi. Müharibənin ilk günündən döyüşə qatılan Tacir Cəfərov bir sıra ağır əməliyyatlar iştirak edir və düşmənə sarsıdıcı zərbələr vurur. Anası şəhidlik zirvəsinə ucalan oğlu ilə fəxr etdiyini, buna baxmayaraq onun yoxluğunun çətin olduğunu da deyir. Bacısı isə deyir ki, qardaşı sanki şəhid olacağını bilirmiş. Onunla son danışığında bacısından anasını ağlamağa qoymamağı xahiş edib. Qeyd edək ki, Tacir Cəfərov döyüşlərdə göstərdiyi şücaətlərə görə 3 medalla təltif olunub. Oktyabrın 26-sı günü zəng elədi. Bir kəlmə, mama, mən yaxşıyam, ata, mən yaxşıyam, siz yaxşı olun. Döyüşə getdi. Demədi, mən döyüşə gedirəm. 26-sı gün danışdı, getdi. 28-ci günü eşitdi, şəhid olubdu. 29-cu günü torpağa qoydu. Belə həvəskar uşağı idi, torpağına bağlı uşağı idi. İdmanlara gedirdi ki, mən həmişə də o qabaqki şəhidlərimizin qanını almalıyıq. Torpağımız niyə düşmən ayağın altında qalmalıdır ki? Nə yaxşı ki, elə bir qardaşım, bacıyam. O bu formanı çox sevirdi. Həqiqətən, yəni uşaqlıqdan arzusuydu. Bu əsgərliyə çağırış olanda kövrəldim biraz. Dedi ki, bacı, niyə ağlayırsan ki? Ağlama. Mən qəhrəmanam. Qəhrəman kimi gedib, qəhrəman kimi də qayıdacağım. Həqiqətən də qəhrəman kimi qayıtdı mən qardaşım. Onunla fəxr eləyirəm. Bir söz var, deyirlər, anasını sevməyən vətəni sevməz. O həmişə zəng edəndə deyirdi, bacı, ma bir şey olsa mamanı qoymadı ağlasın.